Kasım Oveli där. Hasan Aloğlu. Şahit atası. Bəli, şahit atasıyam. Şahit Qasımov. Elvar Eldaroğlu. Elvarın atasısınız. Elvarın atasıyam. Nə vaxtı bildiniz ki, oğlu şahit oldu? Elə həmən günü, ayın 5-i, oktyabrın 5-ində günorta saatlarında saat 3-də mənə xəbər elədilər ki, oğlumuz şəhid olub. Ayın neçəsi? 5-i, oktyabr. Oktyabrın 5-i. Biz də gətirdik, dəfn elədik. Şəhid atalarına ancaq deyə bilərəm ki, ürəkli olsunlar. Bu şəhid hamımızın şəhidimizdir. Hamımızın şəhidi. Nə deyə bilərəm? Burası bizim uşağın bir oyuşu var ki, tabutu olan yerdə sənədaşını qoymurlar. Kim qoymurlar? Başqa yerə qoyublar. İndi mən də ona görə icazə vermirəm sənədaşını qoymağa. Necə başa düşmədim? Sənədaşını düzgün qoymurlar. Deyək, xəttə olmalıdır. Götürüb, sürüşdürüblər 60 sant bu biri tərəfə qoyurlar. Yəni üstünə düşmür. Yox, olmaz. Sinədaşı tabutun üstündə olmalıdır. Mən də onu icazə vermirəm. Mən onlara xəbərdarlıq eləmişəm. Əgər elə işarə bir deyə, var hamısında. Hamısında var işarə. Hamısında var. Bu proses kimə həyata keçirir? Bu işləri kim görür? Bu deyə, burada bu qövrüşdü düzəldən işçilər var, onlar. Mən onlara müraciət eləmişəm. Deyibdi, nətər lazımdır, helə deləyəcəyəm, bax nətər lazımlıyan düz deyil. Onu da gətirib, o biri qəbirin üstündən qoyanda o üst-üstə düşür. O da düz gəlmir. Buyurun, problem nə idi, daha dedin? Problem oğlumun problemidir. İkinci oğludur. İkinci oğlum. Anadan gəlmə ürək qüsurudur. Pensiyalıdır. Əsgərlik baxdı, kəstilər pensiyasını. Sonra da bayan ne biletini verdiler, ne qorunu. İndi hal-hazırda mən onun pensiyasını düzəltdirə bilmirəm. Yenidən düzəltdirə bilmirsən? Yenidən düzəltdirə bilmirəm. Bu sosial müdafiə fondu baxır da bu məsələyə? Bəli, bəli. Bir sosial müdafiə fondu baxır hər halda. Ona görə ki, əsgəriyə qədər bu pensiya alırdı. Əsgəriyə gedən vaxtı kəsdilər. Sonra dedilər, 6 aydan sonra düzələcəkdir, verəcək. 1 ildən sonra düzələcəkdir, verəcək. El-elə uzatdılar. İndi də 1 il vaxt qoyublar, 5 il vaxt qoyublar ki, 5 ilə uşaq düzələcək. Və əgər onun ürəyə xəstədirsə, bu indiyəni 23 yaşına qədər düzəlməyibsə, 23 yaşından sonra düzələcəkdir, yoxsa yox. Harada müraciətsə, deyir, gərək Bakıya gedə, nə bilim, Bakıda da bu da korona virusuna heç hədə götürmürlər, icazə yoxdur getməyə. Qalmışıq belə, buradakılar da əl vermir. Heç nə deməyir? Heç nə köməkliyə eləmir. Bir əlaqə nömrəsi verin, dayı. 051 840 8196, bu mənim nömrəmdir. Deyin. Yaşadığım yer Qasımbəyli Quzanlı kəndi, Qasımbəyli qəsəbəsi, ev 37-dir. Məcburi köşkün kimi yaşayırıq? Məcburi köşkün kimi yaşayırıq, bəli.